Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Azərbaycan Xarici İşlər Nazirliyinin mətbuat katibi Ayxan Hacızadə Avstriya Xarici İşlər Nazirliyi rəhbərinin iddialarına cavab verib. O, bu barədə sosial şəbəkə hesabında paylaşım edib. Cənab Nazir, Laçın yolu açıqdır və hərəkət azadlığı təmin edilir. Təkcə 2022-ci il dekabrın 12-sindən dekabrın 15-inə dək Beynəlxalq Qızıl Xaç Komitəsinin, Rusiya Sülhməramlı kontingentinin və yerli erməni sakinlərinin 644 texnikası hər iki istiqamətdə keçib. Blokada ilə bağlı iddiaların heç bir əsası yoxdur, deyə paylaşımda bildirilib. Qeyd edək ki, daha əvvəl Avstriyanın Xarici İşlər Naziri Aleksandr Şalenberq Azərbaycanı Laçın yolunu açmağa çağırmışdı. Mərkəzi Bankın kapital bazarı fəaliyyətinə dair siyasət və nəzarət departamentinə yeni direktor təyin edilib. Bu vəzifəyə təyin olunan İbrahimova Umeyra Fərhad qızının əvvəlki iş yeri Paşabank Açıq Səhmdar Cəmiyyətində Beynəlxalq Bazarlar Şöbəsinin müdürü vəzifəsi olub. 1987-ci il təvəllüdlü Umeyra İbrahimova 2004-cü ildə Yasamal rayonundakı 20 saylı orta məktəb liseyi bitirərək Azərbaycan Dövlət İqtisad Universitetinin Ümumi İqtisadiyyat Fakültəsinə daxil olub. 2008-2010-cu illərdə Mərkəzi Avropa Universitetində magistr təhsili alıb. Onu da bildirək ki, Paşabank Açıq Səhmdar Cəmiyyətinin İdarə Heyətinin sədri Talih Kazımov Mərkəzi Bankın sədri olduqdan sonra bir sıra yüksək vəzifələrə keçmiş iş yoldaşlarını təyin edib. Vaxtı ilə Paşabank Açıq Səhmdar Cəmiyyətində işləyən Gülər Paşayeva Mərkəzi Bankın baş direktoru, Fərhad Vəliyev sədrin müşaviri, Elçin Əlizadə isə Daxili Audit Departamentinin direktoru təyin olunub. Bundan başqa Talih Kazımov Paşa Holdingə bağlı olan Bravo Supermarketlər şəbəkəsində insan resursları və inzibati direktor vəzifəsində çalışmış. Aksana İsmailovanı Mərkəzi Bankın İnsan Resursları Departamentinin direktoru təyin edib. Həbsdə olan ictimai fəal Bəxtiyar Hacıyevin səhhətində ciddi problemlər yaranıb. Bununla bağlı onun vəkilləri məlumat verib. Bəxtiyar Hacıyev artıq çox halsızdır və başgicəllənməsi var. Həmçinin dünən, yanvarın 17-sindən mədəsindən qan gəldiyini deyir. O bildirib ki, hazırda saxlandığı Bakı İstintaq Təcridxanasındakı tibbi sanitar hissənin həkimlərinə bu barədə məlumat versə də, hələ də ondan analiz götürülməyib və özü müayinə olunmayıb. Vəkillərin sözlərinə görə Hacıyevi apellyasiya şikayəti ilə bağlı bugün, yanvarın 18-də məhkəməsində görüblər. Xətai rayon məhkəməsinin bundan əvvəl Bəxtiyar Hacıyevin ailə üzvləri, dostları ilə görüş və telefon danışıqları ilə bağlı vəsadətini qismən təmin edən qərarından apellyasiya şikayəti verilib, amma təmin edilməyib. Yalnız ailə üzvləri ilə görüş və telefon zənglərinə icazə verildiyi bildirilib. Bu ilin mart ayından etibarən media reyestrində qeydiyyatdan keçməyən jurnalistlərin tədbirlərə buraxılmayacağı ilə bağlı məlumat yayılıb. Bildirilir ki, reyestrdən keçib vəsiqə almayanlar rəsmi tədbirlərdə iştirak edə bilməyəcəklər. Bu barədə Medianın İnkişafı Agentliyindən bildirilib. Bununla bağlı hər hansı vaxt məhdudiyyəti yoxdur. Jurnalistlərin media reyestrinə daxil edilməsi tamamilə könüllü xarakter daşıyır. Onlar reyestrə daxil edilməsələr belə heç bir maniyə, heç bir məhdudiyyət olmadan da öz fəaliyyətlərini davam edə bilərlər, deyə əlavə edilib. Qeyd edək ki, Medianın İnkişafı Agentliyi bugünlərdə Azərbaycanda media reyestrinə daxil olmaq üçün 200-ə yaxın media subyektinin müraciət etdiyini açıqlayıb. Müraciət edən subyektlərdən 160-a yaxını, həmçinin 180-ə yaxın jurnalist media reyestrinə daxil edilib. Hazırda bu proses davam edir. Kiyev vilayətinin Bavari şəhərində helikopterin qəzaya uğraması nəticəsində uçaq bağçasının yaxınlığında partlayış baş verib. Daha sonra isə güclü yanğına çevrilib. Hadisə nəticəsində ölənlərin sayı 19-a çatıb, 29 nəfər yaralanıb. Yaralılardan 15-i uşaqdır. Bu barədə ölkənin Daxili İşlər Nazirliyindən məlumat verilib. Hadisə şahidlərinin sözlərinə görə helikopter bağça üzərində 3 dəfə dövrə vurub, ardınca yüksək sürətlə yerə inib. Partlayışdan dərhal sonra yanğın baş verib. Hadisənin səbəbi araşdırılır.
Ukrayna kütləvi informasiya vasitələrində verilən məlumata görə hadisə nəticəsində Daxili İşlər Naziri Denis Monastırski, Nazirin birinci müavini Yevgeni Yenin və Daxili İşlər Nazirliyinin dövlət katibi Yuri Lyubovic də həlak olublar. Qeyd edək ki, Monastırski 1980-ci ildə anadan olub, o 2021-ci ildən Ukraynanın Daxili İşlər Naziri vəzifəsində çalışırdı. Moskva ilə Ukrayna prezidenti Vladimir Zelenski arasında danışıqlardan söhbət gedə bilməz. Bunu Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov bildirib. Onun sözlərinə görə, Ukrayna prezidenti Rusiya hökuməti ilə danışıqları qanunvericilik səviyyəsində qadağan edib. Zelenski ilə danışıqlardan söhbət gedə bilməz, çünki o Rusiya hökuməti ilə danışıqları qanuni olaraq qadağan edib, deyə Lavrov vurğulayıb. Rusiya prezidentinin sözçüsü Dmitri Peskov da Ukrayna qanunlarına istinad edərək Kiyevlə sülh danışıqlarının aparılması imkanını istisna edib. İrəvan meri Qraçya Sarkisyan Tehrana səfər edib. Bu haqda erməni kütləvi informasiya vasitələrində məlumat paylaşılıb. Səfərin Tehran meri Əlirza Zəkaninin dəvəti ilə baş tutduğu bildirilir. Yanvarın 19-na dək davam edən səfər çərçivəsində İrəvanla Tehran arasında qardaşlaşmış şəhərlər elan edilməsi haqqında saziş imzalanacaq. İrəvan meri həmkarı Əlirza Zəkanı və Tehran Şəhər Şurasının sədri Mustafa Çəmranla görüşlər keçirəcək. Erməni nümayəndə heyətinin üzvləri Tehranın bir sıra bələdiyyə idarə etmə strukturlarına da baş çəkəcəklər. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, yanvarın 19-da Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı gün ərzində əsasən yağmursuz keçəcəyi gözlənilir. Gecə və səhər bəzi yerlərdə duman və az çiskin olacağı ehtimalı var. Şimal şərq küləyi əsəcək. Havanın temperaturu gecə 3-6, gündüz 7-10 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan yüksək 775 mm civə sunu, nisbi rütubət 65-75% olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək. Bəzi yerlərdə arabir duman olacaq, mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 2 dərəcə şaxtadan 3 dərəcə edək isti, gündüz 7-11 dərəcə, dağlarda gecə 5-10 dərəcə şaxta, gündüz 3 dərəcə şaxtadan 2 dərəcə edək isti olacaq. Səhər və gecə saatlarında dağlıq rayonlarda yolların buz bağlayacağı ehtimalı var. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.